İyulun 14-ü saat 10:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan Dövlət Sərhəddinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Nəticədə Azərbaycan ordusunun hərbi qulluqçusu Mərdanlı İbadullah Məhsudoğlu yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib və o tibb müəssisəsinə təxliyə olunub. Cavab atəşi ilə düşmən susturulub. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.